Saygılı hemvatanlar, canlı verilişimiz devam edir. Bakıdan Dünya Azərbaycan problemleri ve elbette de Sayın Profesör Doktorun qonağı Cəmal Bey Məhəmmədxanoğlu. Buyurun Sayın Firidun Bey. Cavad Bey, mümkünse elə bu baştan telefonlarımızı açıq koyaq. Çünkü bu elə bir məsələdir. Bu forumun işində iştirak eləmək istəyən soydaşlarımız olacaq. Qoşulsunlar. Fikirlərini, təkliflərini də desinlər. Bir də səndən də xahişim var. Yəni, sən də bu işlərin içindəsən, söhbətə sən də qarış. Bir təklif, fikir, yaxud mübahisəli məsələ varsa, həm soydaşlarımız sən də buyur. Cəmal bəy, söhbətimiz o yerdə qaldı ki, inşallah 2 günlük bu forum olacaq. Elə bu başdan mən foruma uğurlar arzuluyorum. Təbii ki, bunun çətinlikləri var. Müxtəlif çətinlikləri var. Yəni, bir dərnəyin boynuna alıb aparacağı məsuliyyətlə yanaşı. Bunun çox ağır tərəfləri də var. Hələ mən o maddi tərəfini demirəm, bu təşkilatçılıq məsələlərini demirəm. Bunun yazışma tərəfləri də var. Ki, kimlər gələcək, müraciət eləyəcək, bunlara cavab vermək, nə bilmə, vaxtını, günü onlara bildirmək. Bunlar gələcəklər, deyək ki, o dövrdə mənə elə gəlir ki, Bakı-İzmir uçağı olacaq. Yox, ayıbki 5 gün soruşdum. 5 Haziranda başlayırmış. İstanbul üzərindən gələcəklər, Bakıdan gələnlər. Ama görsən, o da bir ağırlıq törədir. Bir başçı olsa çox rahat olardı. Ha, yaxşı olardı. Ama nə yapaq? Yani, biz bu forumu, bizim dostlarımız Dünayın Yasemin Hanım'la görüşdüm. İstanbul'da da Gülara Hanım'la görüşmüştüm. Onlar teklif edildiler ki, Cemal Bey bu forumu Ankara'da yapsa daha yaxşı olar. Biz de daha önce fikirleşmiştik ki, Ankara'da yapalım. Ankara'da Zahur arkadaşımız bir araştırma yaptı ama çok masrafı çok olduğu için uygun bir yer tapabilmedik. Ama dünkü görüşmemden sonra ve Gülara Hanım'la görüşmemden sonra Türkiye'ye kaydığında sabah kaydıram. Ankara alternatifini tekrar değerlendireceğiz. Ya biz İzmir'de özümüz İzmir'de olduğumuz için, derneğimiz İzmir'de olduğu için ev sahipliği yapabilir. Çıkacak her problemlere müdahale etme şansımız var. Ama Ankara'da hayır ki Ankara'da ve İstanbul'da 5'er tane Azerbaycan Kültür Derneği olmasına rağmen onlardan hiçbiri bu meselenin altına çiğin koymur, elini taşın altına koymur. Bu çetinlikler nazarda alıp... Biz ona göre İzmir'de, çetinlikler İzmir'de bizim hallelememiz daha yakışık, kolay olacak. Ona göre Ankara'da da hallelemeye çalışarak tabii ki biz önemli olan bu formun uğurla başa çatması. Ankara'da daha uğurlu olacaksa biz Ankara'ya giderek bir hafta önceden yerleşerek orada ev sahipliğini yapmaya çalışarak. Ama bu tabii ki böyle bir şey de açıklık getireyim. Bu forum Azerbaycan Kültür Derneği'nin tek başına üstlendiği bir forum değil. Bu forum çalışmalarına indiden 30'a yakın dostumuz dünyanın değişik yerlerinden çiğin verirler. İngiltere'den, Kırım'dan, Norveç'ten, Bakı'dan, İzmir'den, Amerika'dan ve Kanada'dan dostlarımızla biz mektuplaşıyoruz. Türkiye'de de sadece İzmir değil, Ankara'da ve İstanbul'da arkadaşlarımız var, Kars'ta arkadaşlarımız var çiğin veren. Bu bir kolektif organizasyon olacak. Sadece bizim derneğimiz. Bizim derneğimiz öncülük edir. Diyelim ki önde gidirik biz ama bir 30 kişilik bir grubun emekleriyle başa çatacak. O İdlib'deki Asım Der koşulup bir şey. Asım Der'den daha konuşmadık ama Asım Der, UDS Pro Komitesi Asım Der'e biraz küstürmüş gene bu Hocalı tinginde. O gün Göksel Bey'le danıştım, dedi ki ben Cemal Bey, bundan sonra Türk diasporası, Türkiye'nin diasporası olacağım, Azerbaycan'ın diasporası diye. O biraz böyle tez, çok militan bir arkadaş, çok enerjik, çok böyle vatan için can yandıran bir arkadaş ama duygusal beklentiler var, onları da karşılamayınca çabuk inceyebilir. Daha ben Göksel Bey'in soğukkanlı olması gerektiğini düşünüyorum ama biz ona davet ettik. Davetimizi tekrarlayacağız. Onun gibi iyi tatlılar. Sayın Firidun Bey, izaz verirsiniz. Tehran'dan bir telefon kabul edeyim. Buyursunlar. Bak, buyurun Tehran'dan eşitirik siz alın. Sualı qeyd edin. Sağ olun. Her vaxtı hoş geldin. Sağ olun.
Bir de Noruz bayramının adı Noruz'u götürün. Bizim Noruz bayramı, il bayramı varımızdı. Bizim bayramlarımız öyle gün bayramı, il bayramı, teze bayramdı. Ay sağ ol. Ağzıma sağ ol. Ben doğru deyirəm. Firidun Bey, o ne bizim ustalarımız da deyir. Gele gülüm düşürmesek köze bayram günleri. Ay yüzün gün zemalım, beze bayram günleri. Hiç burada Noruz var. 20 kelime diyorsan Noruz gelmiyordu. 20 de iki sözdü. O da ki en Noruz bayramlarını götürürsün. Akşamız hayır olsun. Benim de bundan artık yarım olur. Çok sağ ol. Benim de dediğim oldu ki biz gözümüz açıp bayram diyende hemen o yeni gün, bahar bayramını nəzərdə tutmuşum. Onun Noruzu, Moruzu yox idi. Düz deyirsən. Mən de size şərikəm, bizim bayramımız bugündən itibaren yeni il bayramı olacak. Noruz bayramı sözünü işletmeyecek. Yani söhbəti devam edin. Nerede kalmıştık? Bir hatırlatın. Yani Ankara, İzmir meselesinde. Ankara'da olması... Benim de aklıma yatır ki daha hayırlı olar. Neye göre hayırlı olar? Ankara'da olunca Türkiye'deki siyasi partilerin yöneticileri de katılar. Sonra Türk basınının ilgisi daha çok olar. Sonra Ankara ve İstanbul'da İzmir'e göre daha çok Azerbaycan Türk'ü yaşayır. Onların destekleri daha çok olabilir. İlla Ankara değil, İstanbul'da da olsa yakışıyorlar. Yani İzmir'e göre daha yakışıyorlar ama bizim İzmir'i seçmemizin, İzmir'i biz mecburen seçtik. Öbür dernekler... bu yükün altına girmedikleri için biz İzmir'de yapalım dedik ama biz öz gücümüzle Ankara'da ve İstanbul'da bunu yapabiliriz. Ama biz indirdik, diyelim ki bu forum Türkiye'de olacak, İzmir'de olacak demeyelim. Biz bir hafta, önümüzdeki hafta çalışma yapar. Ondan sonra Güneş TV aracılığıyla ve... Ankara'ya yakın bir şehirlerin birinde de olabilir. Evet. Ankara'ya bir saat yakınlıkta falan olabilir. Olabilir. Ve o konuda Feridun Bey'im, sizden ve dostlarımızdan icazə istəyelim bir hafta. Biz öyle bir araştırma yapalım. Çünkü Ankara'da da İstanbul'da olması hem yol bulu kıymetlerini aşağı salar hem de daha çok ses getirir. Hem de gelip kayıtmak isteyenler ben 30 yıldır Türkiye'deki o toplantılara, kurultaylara katılırım da o büyük şehirlerde olanda yani direkt uçak olanda adam rahat gelir kayıtır ama gedib düşürsən, oradan gedirsən ayrı bir şəhərə, bir de oradan qayıdırsan, sonra təzdən oradan Bakıya qayıdırsan, belə problemlər olur. Ben onu ikinci planı tuturam, ama əsas odur ki, bu forum daha çox insana çatsın, Türkiye basın daha büyük ilgi göstərsin, dünya basını daha çox ilgi göstərsin və bizim dərdlərimizi biz mümkün olduğu kadar insanla paylaşalım ve o paylaşımlar sonunda da onlardan destek gözləyelim, destek alalım. Elədir. Cemal Bey, indi soydaşlarımız telefonu eləyəcəklər. Bəlkə imkan olmadı mən bu söhbəti deməyə. Ona görə fürsətdən istifadə edirəm. Cemal Bey Canaz TV-nin həm də qurucusudur. İnşallah nə vaxtsa o TV-də işə başlasa, özdə mən bildiyimə görə sən onu uyduyla yaydırmak istiyorsan onun da büyük ehemmiyyatı olar. Hem de Günas TV'ye de biraz destek olar. Çünkü Günas TV tekdi ve o çekilen əziyyatı da ben bilirim. Böyle bayağı da Rauf Bey telefon edib ki ses xırıltılı gelir, bu aparaturada neyse var. Yani elbette 2 ola, 3 ola, 4 ola, 5 ola bu bizim xeyrimizədir. Bir-birinizə dəstək olub bu mübarizəni bir yerdə apara bilərsiniz. Allahın farslarını, Allahın kürtlərini görür nə qədər televizyonları var. Bu anlamda mən arzu edirəm ki, o Canaz TV-də işə düşsün. Orada da bir-iki gün sənin qonağın olum, söhbət edeyim. Amma Canaz TV-nin saytında Cemal Bey çox böyük iş görür. Düzdür, mən tez-tez oraya girip bakabilmirəm çünkü vaxtım olmur. Ama arada bir girip o məlumatları oxuyuram, orada xeyli iş görürsünüz. İndi bir fürsətdir. Yani sən hər dəfə Bakıda olmursan, bu canlı yayım imkanı yaranmır. Bu dərnə... Mümkün olsa Təbrizdən bir telefon alaq, sonra siz devam edersiniz. Buyurun, Təbrizdən eşitirik siz, alo. Alo. Bəli, buyurun.
Hər vaxt istəyir olsun, Cavad bəy. Hər vaxt istəyir, xoş gördük. Sizə və bütün cinazı zəhmət çəkənlərə uğurlar. Və cinaz televizyonunun seyircilərinə, bütün dünyada onun səsini duyanlara uğurlar arzulayıram. Çox sağ olun. Ərz edeyim və Sayın Proktordan və qonağımız Cəmal bədəndə xoş gördüm deyirəm, onlara təşəkkür edirəm bu açıqlama verdiklərinə. Ərz edeyim, mən bu Nowruz bayramına ya Yeni İl bayramına görə mən də mövzuna qoşuldum. Sayın xidmətinə istədim, ərz edeyim ki, buna çox başqa dillər də, farsiya, ayrı dillər də çox müddət eləməsinlər, çox dönməsinlər. Bu Nowruz, deyək onun adı, bunun adı Nowruzdur. Nowruz əsil türk kələməsidir. Farsça bunu istəyirlər, izah eləyərlər, rojən eləyərlər, Nowruz demirlər, Ruzi No deyirlər. Yəni, Farsın ədəbiyyatında Nowruz demək bayram deyir. Ruzi No təzə ildir, yəni təzə ili mənalandırır. Ona görə elə bu əvvəldən də əsil təmiz türk dadıdır bayramıdır və türk dilidir və türk kültürüdür. İndi bu, o elə qədimdən, əlbəttə ki, yeni il olsaydı, çox gözəl olardı və bundan da sonra biz bunu yeni il özümüzdən sonraki nəsillərə dərbağı təhvil verək, çox gözəl olar. Ya təzə il, təzə ildə gənə bu rasizmin dilindən istifadə olubdur. Yeni il çox gözəldir məncə. Yeni il münaqaz verək də bundan sonra Nowruzda demək, necə Nowruzda türk dilidir, Ruzun o deyir, parçalar Ruzun o deyirlər, Nowruz deməkdir. Nowruz bizimdir, türkündür. Biz sədim buna bir dəl edəyəm, şəhər edəyəm xidmətlər. Bir də bu... Yaxşı yeni ildir, elə düz dersən, yeni il sözün üstədir. Bəli, qədimdən də yeni il olsaydı çox gözəl olardı. Elə bu Nowruzu biz görəcəmiyyədik elə əvvəldən. Hələ soğuşubdur. İndi bu, zada bu, bu qurultay nədir bunu şey, mələn dəsim tutuz inşallah İzmir'də ya İstanbul'da ya Ankara'da ola. Bunun mövzusu nəyləndir, oradan nə istəyirsiniz inşallah görəsiniz. Prostor, bunu zəhmət çəkirəm, deyirəm, mən özüm şayət sadəcə elə gec qoşuldum, baş tapa bilmədim. O, təşəkkür edirəm sizdən, bizə qonağımızdan sayın Cəmal bəydən. İnşallah o yeni televizyonda Cəmal bəy zəng açaq, ondan salamlaşaq, əhəmləşaq. Təşəkkür edirəm. Zəng üçün sağ olun. Cəmal bəy bunu geniş izah elədi. Qısaca bir özətini dəndi, xarş edirəm, izah eləsin. Bəli, buyursun Cəmal bəy, davam etsin. Önümüzdəki aylarda, önümüzdəki günlərdə Orta Doğuda və özəl olaraq da İranda önəmli gəlişmələr olacağını görürük və o gəlişmələrə millətimizin oyanıq hazırlıqlı olması üçün bu formu təşkil edirik. Bu formun amacı birinci olaraq Güney Azərbaycanda yaşadığımız, soydaşlarımızın yaşadığı problemləri dilə gətirmək, səsləndirmək və önümüzdəki gəlişən olaylarda, gəlişə biləcək İranla bağlı olaylarda millətimizin, milli fəallərimizin, milli partilərimizin hazırlıqlı olmasını, bir strateji geliştirmelerini, öngördə bulunmalarını sağlamaq. Bir də ən son amacımız, əsas amaçlarımızdan birisi də dünya Azərbaycanlıları içində Güney Azərbaycanı dünyada uluslararası platformlarda savunacaq Güney Azərbaycan Konseyi adıyla, Milli Güney Azərbaycan Konseyi adıyla bir kurum, bir yapılanma, bir necə deyirlər, bir təşkilat yaratmaq. Amma bu təşkilat təkcə Güney Azərbaycanlardan ibarət deyil. Güney Azərbaycan için ürəyi yanan, mən Güney Azərbaycanlıyam, Güney Azərbaycan dövlətimiz qurulana qədər mən Güney Azərbaycan şiarı ilə yaşayacaq millətimizin fərdlərinin, öncülərinin yarattığı bir təşkilat olacaq. Milli Güney Azərbaycan Konseyi. İnşallah. Canaz TV'den söhbət eləyirdim. Bəli, Fridun bəy, o zaman yenə də bir başqa bir telefon çağırılır. Buyursunlar. Buyurun, Tehrandan eşidir, yalo. Alo, alo. Bəli, buyurun. Salam, Cavad bəy, halınız yaxşıdır. Təşəkkür, xoş gördük, buyurun. Mən Tehrana zəng eləyirəm. Buyurun. Mən o gün bu, əziz ustadımız Fridun ağası oğuldan bir söz soruşdum. Serbiya Miyanan əski adı, Miyana şəhərin Azərbaycanda əski adı nə mənədir? Hələ bunu faslar dəyişiblər, elə əskilər elə Miyana idi. Şimdi bunu soracağım.
Bir de o Türkiye Azerbaycanlısı kardeşimiz Sivara, ustadı ben tanıyorum. Onlar için soracağım, Türkiye'de Azerbaycanlılar sahi ne kaçtı? Ondan sonra Türkiye'de ne kaç şey var? O da sizin bilen. Sizi bu içinden sorduğum, sizin soru şu an. Bir de üçüncü mertebe istedim Erzeliyem burada, Erzel Usta dağımıza ki biz aydın olmuşuz. Biz fakat Azerbaycan birliği istiyoruz. Ondan sonra hiç kadar istemeyiz. Çefenim Ceymiş'i şehadete hazırız. Biz Hüseyin'i ve Azerbaycan'ı birleştirebiliriz. Ondan sonra yolu yoktu. Azerbaycan birleştirilmese de Azerbaycan'la Türkiye'ni birleştirebiliriz. Biz fakat yaşası böyük uğran. İnşallah ile büyük Azerbaycan-Türkiye Konfederasyonu ister istemez kurulumdur. Bir de istediğim bu ustalarından soruşam. İlla şu Türk, o Azerbaycan'ın ustalığı ki tercih eyaleti. Ondan istediğim soruşam. Bizim Azerbaycan birleştirilmeseler. 2012'de biter. Ben eminim ki biter ama sizin ne kıyalım rahat olan. Ya ne kadar çeker. Bir de yaşasın Azerbaycan, yaşasın İzmir, yaşasın Ankara, yaşasın Bişkek, yaşasın Tataristan, yaşasın Kırım, Türk dünyası veren olsun İran, veren olsun İran, veren olsun İran. Bütün Türk kardeşlerime Allah'a tavsiyedim. Buyurun devam edin Sayın Firdun Bey. Soydaşımız o gün de benimle soruştu Miyana'nı. Cavad Bey, Miyana harada yerleşir? Ben güneyi yaxşı tanımıram, müasir xəritəsini. Ki evde bakım, görüm qədimdən əmin ərazisi nə alanıb, hansı boylar yaxşı boylar. Miyana, Miyana Güney Azərbaycanda, Təbrizlə Zəncan arasında olan bir şəhərdir. Təbrizlə Zəncan arası. Səhənd dağının ətəyindədir. Məncə uzaqdadır. Səhəndən biraz fərqli olmalıdır. Yəni, baxaram xərtiyə, zəd edirəm. O sualına çalışaram, cavab veririm. Hər halda o tarixi mövzulardan danışanda siz o haqda cavab verərsiniz. Mən soydaşlarımıza dəfələrlə demişəm ki, mövzuya aid yəni, suallarınız olsun. Ona görə siz eləyə bilərsiniz, başqa vaxtda buna cavab verərsiniz. Yəni. Elədir. Ben əlaqalı soruya cavab verim. Buyur. Türkiyədə 3 milyondan çox Azərbaycan Türk yaşayır. Amma mən neçəsi şiədir, neçəsi sünnidir bilmirəm. Bilsəm də söyləmək doğru deyil. Bizim elə bir ayrım yapmamız da doğru deyil. Ben Azərbaycan Türkiyəm. Nə şiəyəm, nə sünni. Həm şiəyəm, həm sünni. Amma Azərbaycan Türkiyəm. Benim için birinci öncelik Türk olmam, Azərbaycan Türk olmam. Cavab və 20-30 il qabaq elə biz deyirdik 3 milyon var. İndi çox olar orada. Ən az 3 milyon Türkiyəm. Biz deyirik 3 milyondan çox. Elə 3 milyon Suriyada var. Suriyada var. Bu eleştiri başka dostlar da yapırlar. Dünyanın benim burada kohumum var. Ben o da biz değildir Cemal. 5 milyondan çok üstü. Çok ona göre ama biz en azı bir yan, yüzümüz kara olmasın diye dedik 3 milyondan çok. Nece ki İran'da dedik 30-35 milyondan çok. Orada da belki 40 milyonluk, belki 38 milyon ama en azın dedik 35 milyondan çok Azerbaycan Türkiye şey. Ben sizin sorunuza cevap vereceğim. Demin konuşuruz mesela. Onu yekunlaştırayım. Tam cevap veririm. Demek istediğim nedir? Hem o derneğin işiyle bağlı, hem Canas TV ile bağlı, hem de bu keçireceğin kurultay forma hansı dəstək istəyirsən? İndi o 20-30 deyək ki, qeyrətli soydaşımız var. Qoşulublar mənə bu işin arxasındadırlar. Yəni meydanda səni tək qoymayıblar. Daha əlavə deyək ki, hansı məsələlərdə yardıma ehtiyac var ki, bunun deyək ki, gününü təyin eləməkdə, yerini təyin eləməkdə, necə keçirməkdə, bəlkə 2 gün azdır, 3 gün olsun, bəlkə 2 gün çoxdur, 1 gün olsun. Və yaxud o proqramda daha hansı məsələləri görmək istəyirlər. Bu ilə bağlı bir müraciətin var mı soydaşlarımıza? Birinci olarak Nasiviye müracaatım var. Bizim forma kadar açık olarak desteklemelerini rica ederim. Mümkünse haftanın belli günlerinde, hiç olmasa haftada bir gün ya beni ya bizim bu formu destekleyen arkadaşlarımızdan birisini televizyonda bu forumla bağlı diyelim ki haftanın müayyen günü diyelim ki çarşamba ya da herhangi bir gün herkes de bilsin ki o gün forumla ilgili gelişmeler konuşulacak. Benim konaklarım da olabilir. Skype'de programlara İzmir'den katılabilirim. Forma Yunus TV'nin dünyadaki
En milli televizyonumuzun Canasiv'de biz böyle bir şey yapmıştık. Ne dediler? Oylama yapmıştık ki dünyadaki en milli Azerbaycan televizyonu hangisidir? Dinas TV en çok oraya almıştı. Ben en milli televizyonumuzdan formada da en önde olmasını, formu savunan basın kuruluşlarımız içerisinde en çok yer alan, en çok destekleyen basın kuruluşumuz olmasını isteyen ve Cevat Bey'den ve Ahmet Bey'den rica ederim ki önümüzdeki bu 1,5 aylık süreçte hiç olmazsa haftada bir gün bizim forumla bağlı Bakü stüdyosunda olabilir, buradan dostlarımız katılabilir sizin önderliğinizde. Hatta sizden de rica ederim. Sizin önümüzdeki her hafta bir gün toplantınız var. Bakü'den forumu destekleyen arkadaşları forma davet bu programımıza davet edin. Mesela önümüzdeki hafta Aynur Hanım veya Yasemin Hanım olabilir. Daha sonraki hafta Ramin diye bizim güneyli bir dostumuz var, o olabilir. Veyahut da bir hafta Elçin Bey olabilir, bir hafta Selim Han Bey olabilir. Yani bizi açık destekleyen dostlarımızı bu programa davet edin. Aynur Hanım'la danışmışım. Olabilir nöbeti verilişte ya ondan sonraki verilişte onu davet edeceğim. Yasemin Hanım da bizi aktif destekliyor. Teşkilatçılar arasında yer alıp özellikle de genç ve kadın milli faallerimizi sizin programınıza konuk edin. Ama ayrıca ben Günas TV'den ayrı bir gün İzmir'de İzmir'den bizi destekleyen ya da İzmir'deki gelişmeleri, Türkiye'deki gelişmeleri anlatmak için haftada bir gün bir saat hiç olmazsa program talep ederim. Güney Azerbaycan severler adına, ben Güney Azerbaycanlıyım diyen Türkler adına, Türkiye Türkler adına, Türkiye Azerbaycan Türkler adına bu talepte bulunurum. İnşallah önümüzdeki günlerde bana bu konuda yardımcı olurlar. Tabii ki bu kurultayın, bu forumun başarılı olabilmesi için bu forum öncesinde en geniş hazırlıkların, çalışmaların yapılması lazım ve herkesin fikir bildirmesi lazım. Herkese müracaat ederim ki forumla ilgili düşüncelerinizi forumla ilgili Facebook, mail gruplarımızda paylaşın. Herkes indiden ne diyecekse indiden sözlerini desin. Biz tehce o gün forum günü gelip konuşmayalım. Önceden danışalım. Önceden problemleri ortaya koyalım. Önceden birbirimizi eleştirelim. Önceden forumun nasıl olacağını konuşalım, danışalım ki orada son noktayı koyalım. Orada yemeği biz pişirelim daha önceden. Önümüzdeki 1,5 ayda. Orada yemeği yerim. Yemek yemeye hazır halde olsun. Ama en önemlisi de hem Günas TV'den hem de Güney Azerbaycan Milli Basını'ndan hem de Kuzey Azerbaycan Milli Basını'ndan hem de ben Azerbaycanlıyım, ben Güney Azerbaycanlıyım diyen her soydaşımızdan bu forma kadar forumun tanıtılması için. Birinci olarak forumun en geniş kitlelere tanıtılması gerekiyor. İkinci olarak bu forumu destekleyen insanların öz fikirlerini, öz düşüncelerini yazmaları, paylaşmaları lazım. Çünkü bir atalar sözü var diye bir elin nesi var, iki elin sesi var. Ama 10 elin daha çok sesi var. 100 elin ondan daha çok sesi var. O yüzden herkes forumla ilgili eleştirilerini de, olumlu düşüncelerini de ortaya koymaması lazım. Biz bugün sizle de belki konuştuk, Yasemin Hanımlarla da konuştum. Bizim milletimizde, insanlarımızda böyle bir korku var. Şimdi diyelim ki formu destekliyorlar. Form çok güzel. Yüz yüze gelende diyorlar. Oo Cemal Bey çok büyük iş yaparsanız bilmem ne falan. Ama başka bir şey yok. Ses yok. Formu tamam büyük bir şey yaparız. Büyük güzel olması için bizim tek başına yapabileceğimiz bir şey değil ki. Herkesin bu çorbaya tuz katması lazım. Biber katması lazım. Birisinin karışması lazım. Karıştırması lazım. Birisinin ateş vermesi lazım. Yani tek tek çok güzel olur. Çok tebrik ederim. Çok güzel iş yaparsınız demek hiçbir mana ifade etmiyor. Gerek ki eğer destekleyirsiniz de soydaşlarım, sevgili soydaşlarım, herkes bir çiğ versin bu toplantıya ki bu toplantı başarılı olsun. Uzaktan durup bakarak bu toplantıya destek olmaz. Niye insanlar fikirlerini güzeldi değiller yüz yüze konuşanda ama fikirlerini kamuoyuna açıklamırlar? Çünkü bir kısım insanımız korkur. Neden korkur? Der ki çok büyük bir organizasyon, çok güzel bir organizasyon. Ben de bu organizasyona desteklediğimi açıklasam ve ama forum başarısız olsa Cemal Bey'le birlikte ben de formun altında kalırım. Böyle bir başarısızlık söz konusu değil. Eğer bu formu destekleyirseniz, olumlu bulursanız ve desteğinizi açığa vurursanız ve forma katılırsanız bizim başarısız olma şansımız yok. Biz bu formu başaracağız. İnanın bize, güvenin. Ve düşüncenizi, fikirlerinizi rahatça, korkmadan bu forum olumsuz sonuçlanırsa biz ne oluruz? İşte falanca bize nedir diye düşünmeden forumla ilgili düşüncelerinizi, yürek sözlerinizi açıkça ifade edin. Eleştirileriniz varsa onu da yapmaktan korkmayın. Çünkü eleştirilmezse
bu forumla ilgili yapacağımız hataları düzeltme şansımız olmayacak. Forum bittikten sonra birisi kalkıp dese ki ya niye bunu yapmadınız, niye bunu yanlış yaptınız, artık onun söz söylemeye hakkı yok. Ben herkesi forumdan önce sözünü, üre sözünü, beyin sözünü, dil sözünü, aklından geçen şeyler ifade etmesini rica ederim. Forum bittikten sonra hiç kimsenin bu forumu eleştirmeye hakkı kalmayacak. Çünkü önceden eleştirmesek bu forumu daha iyi bir şekilde yapma şansımız yok. Bu bir tarihsel görev. O yüzden herkesin omuz verip bu forumun başarısı için çalışması lazım. Durup kıraktan bekleyen bu forumun başarısız olmasını isteyen anlamına gelir. Yok, ben çok başarılı olmasını istiyorum ama helalik bakıram kim destekliyor. Hasan da destekleyir mi, Mehmet de destekleyir mi diye beklediniz mi? Milli harekette, milli mücadelemize zarar verirsiniz. O yüzden herkesin yüreğiyle, beyniyle bu forma destek vermesini, emeğiyle destek vermesini, maddi destek vermesini, nasıl maddi destek vermesini? Diyelim ki ben Almanya'da yaşıyorum. Benim forma gelmeye mali imkanlarım var. Ama Almanya'da yaşayan Hasan adlı arkadaşım mali imkanları yok. Gelmek istiyor, gelemiyor. O zaman ben ona kömek etmeliyim. Onu, herkes bir tane dostunu, maddi imkan olan her insan en az bir dostunu forma getirirse maddi de destek vermiş olur. Bu forum katılımcı bir forum. Yani bu forma katılan insanların öz imkanlarıyla, öz imkansızlıklarıyla yapacak. Herkesin destek olması lazım. Sözlü olarak, fikir olarak, düşünce olarak, yürek olarak, beyin olarak, beynimizi, yüreğimizi bu forum için ortaya koymaya davet ediyorum. Evet. Cemal Bey, kimse çok istiyor gelsin ama gelebilmir. Ya işi nedeniyle, ya sağlık nedeniyle, ya müeyyen bir problemle bağlı, yüreği oradadır ama gelebilmir. Onlardan da rica ederek ki fikirlerini yazıp önceden göndersinler, tekliflerini versinler ve onlar gelmiş kimi, orada iştirak etmiş kimi sayılırlar. Tabii ki fikirlerini söylemek en önemlisi. Oraya gelmekten daha önemli. Ama gene dostlarımızdan rica ederim ki gelmek isteyip de imkanı olmayan insanlar gene bize yazsınlar. Ve gene başka dostlardan rica ederim ki diye ki benim 3 kişiyi getirmeye imkanım varsa ama yanımdaki yörümde gelmek isteyen yoksa bize yazın. Deyin ki Cemal Bey, Firuzun Bey, ben 3 kişinin pulunu verebilirim. 3 kişinin yol pulunu, otel pulunu verebilirim. Biz de o 3 kişinin bir özü, 2 tane de dostunu getirebilecekse haber olmadı. Diyelim ki Rusya'dan gelmek isteyen dostumuza o pulu ayıralım, o da gelsin. Ya da Azerbaycan'dan gelmek isteyen dostumuza ayıralım. Yani herkes maddi imkanlarını da koysun ortaya, fikrini de koysun ortaya, yüreğinden geçenler de söylesin ve biz bu formu başaralım. Ve başaracağız. Başarmaktan başka çaremiz yok. Ya bu formu başaracağız, ya da başaracağız? Tabii başaracağız. Çünkü bir defa bunu sınavdan geçirdik. Çok güzel bir kurultay oldu. Türkiye'de yaşayan Azerbaycanlıların kurultayı. Cemal Bey, ben çok kurultayda, simpozyumda, konferansta iştirak edeceğim. Yani Amerika'dan tutmuş, Orta Asya'ya kadar, Rusya'dan tutmuş, Türkiye'ye kadar. Bir adamın, bir derneğin o seviyede, o şekilde, o samimiyetle təşkil elədiyi qurultay görməmişəm. Dövlət qurultaylarında olmuşam, dövlət səviyyəsində zirvə toplantılarının. Amma orada gördüyüm səmimiyyəti, orada o ürəklə işə ürəklə yanaşmanı orada gördüm. Ona görə sən danışırsan, mən də çox arxain təsdiq edirəm ki, təbii ki olacaq, başarılı olacaq. Amma istəyirik ki, həm də başarılı olsun. Həm də nəticəsi olsun, verimli olsun. Bu mənada əlbəttə soydaşlarımızın qatıla biləni də, bilməyənin də fikrini biz almaq zorundayız. Bir baş ağıllıdırsa, iki baş ondan da ağıllıdır. Bəzən adamın ağlına gəlməyən elə təkliflər olur, elə projələr təklif edirlər ki, xüsusilə gənclər. Bayağı sen gençler dedin ya, gençler olabilir biz aradasa biraz geri kalırız, yani zamanla yetişebilmirik. İndiki gençler çok pragmatik fikirleşirler. Yani bu siyasetle meşgul olanları, o savatlı gençler, ürekli gençler ben deyirəm,
onları meydana çekmek lazımdır. Yani meydanı gençlere vermek lazımdır. Tabii biz aksakallar da olaq orada. Ama biz de yerimizi bilək. Yani elə mən aksakallam, mən nə deyirəmsə, siz hamınız onu eləməlisiniz. Bu yanlış fikirdir. Biz ancaq deyək ki, iki müxtəlif fikir arasında bir ortak fikirə gəlinməsinə yardımcı ola bilərik ki, oğlum sən də düz deyirsən, oğlum sən də düz deyirsən. Amma bir addım sən at irəli, bir addım da sən at irəli, onda ortak fikir alınacaq. Biz onu yapa biliriz. Yoxsa mən deyirəm bu bayrağı çıxart, o çıxartdığım bayraq yaramır. Məsəl üçün deyirəm, örnək gətirirəm. Bu əlbəttə köynədə qalan bir metoddur, üsuldur, özünü doğrultmur. Gənclərimizə və özəlliklə, düz deyirsən, qadınlarımıza o meydanı vermək lazımdır və onları bu işlərdə daha aktiv olmağa biz çağırmalıyıq. Gördüm, meydan, mən insanların fikir bildirməkdə nədən çəkingən davrandıqlarını söylüyordum. Bir tarafı söylədim, bir tarafı söyləmədim. Sözüm konu dağıldı. Birisi, bir kısmı kurultayı destekliyor, forumu destekliyor. Ama ya başarısı olursa diye düşüncesini açıklamaktan korkuyor. Ama bir kısmı da formun yanlış olacağını veya doğru olmayacağını düşünüyor. Ama onlar da ses çıkarmıyor nedense. Demiyorlar ki, ay Cemal Bey, ay Ferdin Bey, siz ne yapıyorsunuz öz özünüze? Böyle bir form mu olur? Niye? Forma ne ihtiyacımız var? Biz İran'da gül kimi yaşayırız. Bizim işte her türlü haklarımız var. Özellikle kadınlarımız, mesela İzmir'de İstanbul'dan bir Azerbaycan Türk yazmış ki, Cemal Bey sen ne ortalığı karıştırırsan, İran'da kadınlar dünyanın en özgür kadınları İran'da yaşıyor. Gece saat 12'de Türkiye'de kadınlar sokağa çıkamaz, İran'da çıkıyorlar. O kadar özgürler. Böyle düşünen de öyle de olabilir ama veyahut da forumla ilgili işte siz niye ortaya düşmüşsünüz? Bizim Güney Azerbaycan'da Türk milleti rahat yaşıyor, hiçbir problem yoktur diyenler de olabilir. Bunlar da demekten, fikirlerini demekten kaçınıyorlar, çekiniyorlar. Çünkü bu forum başarılı olursa ve Güney Azerbaycan'dan ve dünyanın her tarafından alimler, milli insanlarımız gelip orada ifade etseler düşüncelerini ve bu forum başarıyla sonuçlansa, onların da bu forumun yanlış olacağı veyahut da bu forumu yapmak doğru değildir düşünceleri, bu sefer onlar da açıkladıkları düşüncelerin altında kalmaktan korkuyorlar. Evet. Şeyi sen gördüler ki... Bir telefon kabul edeyim. Buyurun Rusya'dan eşdirisiz. Alo. Alo. Buyurun. Bəli, Cevat Bey, ben sizi ve konaklarımızı salamlayacağım. Çok sağ olun. Ben burası öz fikrimi demek istiyorum. Biz Rusya'da uzun müddet diaspor teşkilatında çalışırız. Demek istiyorum ki, hiçbir diaspor teşkilatında tek Azerbaycanlı yok. Mesela çünkü Gürcülerde, Ermenilerde, Greklerde, Yevreylerde bütün milletin nümayenderleri bunda iştirak edemez. Təxminən elə belə götürse 1%, 2% insanlar iştirak edilir. Sözümün mənası bundadır ki, məsəl üçün, yaxşı olardı Güney Azərbaycan Təşkilatının forumunun sizin saytlarda onların proqramması olsun. Proqramı ilə biz öz fikirlərimizi ora sizə çatdıra bilərik. Və yaxud başqa-başqa, bilirsiniz, bizi də bir belə bir milli adətimizdə bir belə bir çatışmamazlıq var. Nəysə başlayırıq, sonra yarımçıq qalır. Məsəl üçün, Güney Azərbaycanın adını, Güzey Azərbaycanın adının dəyişməsi məsələsi elə gözəl başlamışdı, hamımız sevindi, bütün dünyaya səs yayıldı. Ancaq buna baxmayaraq ki, Azərbaycanın bugün əlində gözəl imkanlar var. Məsəl üçün, Azərbaycan 155 ölkə ilə ticarət əlaqəsi var. Bizdən Azərbaycandan xaricə ixrac olunan malların üstünə məsəl üçün, heç bir orada bir məsəl üçün günah yoxdur ki, orada yaza bilərlər. Bütün malların üstünə yaza bilərlər Kuzey Azərbaycanda məsəl üçün. Bu sahədə güclü ətraflı işlər aparılmalıdır. Proqrama olsa biz buradan Rusiyadan məsələn öz təkliflərimizi göndərə bilərik. Diqqətinizə görə sağ olun. Əgər bu proqrama haqqında bir sözünüz varsa eşitməyə çox xoş olardı. Sağ olun. Mən bu arada bir şey söyleyeyim. www.azerbaycanforumu.com adlı bir saytımız var. O sayta gelen mesajları, fikirleri yayınlayırız biz orada. Orada iletişim diye bir buton var. O butonu tıkladığınızda mesajınızı yazıp gönderebilirsiniz. Onu bütün soydaşlarımıza deyirəm. Tekrar, saytın adresini tekrar deyirəm.
www.azerbaycanforumu.com. Burada mesaj göndermek için buton var. O butonu tıkladığınızda iletişim yazır. Oraya yazacağınız mesaj bize çatacak ve biz o mesajınızı mutlaka o sayfada yayınlayacağız ki bütün soydaşlarımız görsün. Ben bir arayış verdim Cemal Bey, sonra devam edelim. Bilirsen Erzim, bu ad değişmek meselesi tabii lazımdır. Ama bunu biz, onun günahı bizdedir. Yani 90'lı yılda hadiseler bizi o kadar sıktı ki, o Kuzey Azerbaycan sözünü biz konstitüsyel beyanata salmalıydık. Onu salabilmedik çünkü isteyen de vardı, istemeyen de vardı. Elə bizim en çok tələsməyimiz o idi ki, biz tez qutaraq, müstəqilliyimizi tez elan eləyək. Hansı adından olur olsun. Onu o vaxt eləmək lazım idi. Təbii indi də eləmək lazımdır. Amma bunun bir texniki tərəfi var. Təsəvvür eləyin ki, dövlətin adı gedir Azərbaycan Respublikası. İndi bunu dəyişib eləyirsən, Quzey Azərbaycan Respublikası. Bütün pasportlar dəyişməlidir, bütün sənədlər dəyişməlidir, bütün mühür ştamplar dəyişməlidir, bütün o sənədləşmələrdə bu adlar dəyişməlidir. Nə qədər texniki problemlər çıxır ortalığa, təbii ki, bu hökumət də başını belə şeylərlə arıtmaq istəmir. Bu sadəcə mənə elə gəlir bir fikir idi, gündəmi nə iləsə məşğul eləmək lazım idi, atdılar ortalığa. Özü də yuxarıdan atılmışdı ortalığa. Amma bunu vaxtında eləmək lazım idi. Əgər eləsələr, indi də lazımdır. Amma mən bilirəm ki, bunu eləməyəcəklər. Çünki bunun həddindən artıq çox böyük... Bəli, sanıram bir qısa bir internet donması oldu. Əziz həmvətənlər, hər halda... Birazdan əlaqələri bərpa edib və Bakı studiyasından canlı verilişimizi davam etdiririk. Təşəkkür edirəm ki, İzmir Azərbaycan Kültür Dərnəyinin sədri Sayın Cəmal bəy Məmmədxanoğlu və biz kimi ki, verilişində Sayın Profesor Fridun bəy Ağasoğlu. Ki, Güney Azərbaycanın problemləri o vaxta söhbət gedir. Telefonlarımız da açıqdır. Hər halda əgər həmvətənlərimizin sualları olsa eləyə bilərlər, qonaqlarımızdan soruşsun. Mən təkrar edirəm və təkcə bu veriliş üçün yox, növbəti, yəni qarşıdan gələn verilişlər üçün də dostlarımız mövzuya aid lütfən sualları, əgər sualınız varsa mütləq mövzuya aid, bugünkü mövzu ilə bağlı olan suallarınızı soruşun. Sayın Fridun bəy, buyurun lütfən, qısa bir yəni problem oldu, buyurun davam edin. Cavad bəy, bu məsələyə istəyirəm, siz də qarışasınız. İndi Əhməd bəy olsaydı, əlbəttə onunla da bəzi məsələləri məsləhətləşərdi. Çünki bu bizim ümumi bir problemimizdir. O, Rusiyadan telefon açan soydaşımız məsələni maraqlı qoyur. Mən bəzi fikirlərinlə razıyam. İndi o təklif edir ki, elə bəyək mən sənə onu deyirdim ki, o hara yazsınlar, təkliflərini hara versinlər, o əlaqəni yaratmaq üçün o təklifi verdi. Əlbəttə, biz istəyərik ki, Rusiyanın bütün bölgələrindən, Ukraynadan, nə bilim, Baltik ölkələrində olan soydaşlarımız bu işlə aktiv maraqlansınlar. Hər bir fikrə diqqətlə qulaq asmalıyıq biz. Hər bir fikri götür-qoy eləməliyik. O soydaşımız deyir ki, indi diaspora cəmiyyətləri var, təşkilatları var, onların da öz iş üsulları var. Bu diaspora cəmiyyəti olmayacaq. Yəni, bəyək Cəmal bəy dedi, bu nəyinsə alternativ olmayacaq. Bu, bugün meydanda bənzəri olmayan, yəni hansısa təşkilatın, deyək ki, strukturunu təkrar edən bir qurum olmayacaq. Bu tamam. Yeni bir qurumdur, həm də bugünün tələbi ilə uyğun ortalığa gələn bir qurumdur. İndi onu nə tər formalaşdırarsınız, ora gələnlər, o nümayəndələr nə təklif edəcək, nə tər olacaq, o artıq forumun işidir. Mən buradan prognoz vermək istəmirəm.
demin formun temel özelliklerini sayarken son bir maddesini söylemeyi unuttum. Gene herhalde genç olmamızın, biraz daha yaşlı olmamızdan bazı şeyler aklımıza tutan bunu. Formumuzun temel özelliklerini tekrar sayarım. Bir, milli bir forum. Yani Mustafa Kemal'in, Resulzade'nin, Elçi Bey'in yolundan giden bir forum. İkinci forumumuz demokratik bir forum. Forumumuzun ikinci temel özelliği demokratik bir forum olması. Üçüncü bir özelliği laik bir forum olması. Yani dinler, mezhepler bir kenara, ama Türk olmak ve Güney Azerbaycanlı olmak, özünü Güney Azerbaycanlı. Bəli, Cemal Bey, Sarab'dan bir telefon alaq. Siz sözü lütfen yadınızda saxlayın. Devam edersiniz oradan. Bəli, Sarab'dan buyurun, eşidirsiniz. Alo. Alo. Bəli, buyurun. Selam. Salam. Selam, Cavad Bey, selam. Selam, çok hoş gördük sizi. Sizi selamlayıram ve profesörü selamlayıram ve aziz qonağımızı selamlayıram. Fakat istedim ben teşekkür edeyim bir istila. Ayrı bir şey elimden gelmez. İnşallah bizim müstəqil Azerbaycan'ın, Güney Azerbaycan'ın müstəqilliyi eləyə bilər bizə, yaxşı kömək olsun bu Türkiyə qardaşlarımızdan ki, Azərbaycanı özlərindən bilib və bizim üçün zəhmət çəkirlər. Fəqət mən eləyə bilirəm, bu zəhməti təşəkkürlə şayət cobran eləyəm. Cobran olan da dəyər, yəni olmaz adam onun əvəzin çıxsın. Odur ki, hamı çalışanlar ki, Günal televizyonda çalışırlar, Efirdə, başqa yerlərdə və özün Cavad bəy, Əhməd bəy, sizə hamılığa təzim edirəm. Ümidvaram ki, müvaffaq olasınız. Sağ olasınız, var olasınız. Təşəkkür edirəm. Çox sağ ol. Lütfünüz var. Sağ olasınız. Zəng elədiniz. Minnətdarıq sizə. Sağ olun. Sağ olun. Sağ olun. Telefon üçün də sağ olun. Sözləriniz çox qiymətli. Səmimi sözləriniz üçün də sağ olun. Cavad bəy, dəmin formun təməl özelliklerini söyləyirdim. Üçüncü özellik layık, seküler ya da. Dördüncü özelliğimiz ise formun katılımcı olması. Katılımcı bir form olması. Katılımcı derken iki ibarede söylüyordum. Bir, isteyen herkesin önceden başvurmak koşuluyla ve formun amaçlarını bilerek katılmak isteyen herkesin katılabileceği. Katılımcılığın ikinci bir şıkkı da herkesin öz imkanlarıyla katılması. Yani bir devletin, bir bilmem, holdingin desteğiyle değil, herkes bu forma öz cebinden, öz imkanlarla katılacak. Ya da arkadaşının ya da başka bir milli faalin imkanlarla katılacak. Beşinci temel özelliğimiz ise bu forum resmi bir forum değil. Yani bir resmi kurumun, ne Azerbaycan Devleti'nin, ne Türkiye Devleti'nin, ne Amerika'nın, ne Rusya'nın, ne İsrail'in ya da ne de İran'ın yani resmi devlet kurumu değil. Siz Sayın Cemal Bey, lütfen devam ettirersiniz. Tehran'dan bir telefon kabul edeyim. Çok sağlamırız biz telefonları ona göre. Buyurun, Tehran'dan eşitirici alın. Cavad Bey, her vaxtınız xeyir olsun. Her vaxt xeyir. İlk önce qonaqları da salamlayıram. Bizim ali ve sevimli qonaqlarımız. Bu Noruz Bayramı ile əlaqədar sizin bir nəzərinizə bir şey çatdıram ki, deməli, Şimali Azərbaycanda hər 4 çərşənbəni qeyd edirlər. Təəssüflər olsun ki, bizim tərəfdə həmişə ağır çərşənbəni qeyd edirlər. Mən çox istərdim ki, bu haqda biraz cəmaatınıza məlumat çatdırasınız ki, bizim 4 dənə çərşənbəmiz var. Onu da nəzərdən qaçırmıyor. Bu bir. İkincisi, həmişə hər gecə bizim bir qardaşımız var, Tehran'dan zəng edir, axırda da öz şüarını verir. Cavad bəy dediyinə görə nə olar, biz de heç olmasa düşmənin qarşısında qoyun söyüşləri etməyək, etqa ilə yanaşaq belə bir məsələlərə. Ona görə də mən yenə də deyirəm, o Tehranlaşı qardaşımdan çox-çox üzr istəyirəm, çox-çox üzr istəyirəm. Biz nə qədər etqanı rayət eləməsək, bunlar hamısı bizim hesabımıza yazılır. Mən indi bilmirəm, siz bəlkə də mənim sözümlə müvafiq olacaqsınız, olmayacaqsınız. Amma hər halda
etika çox yaxşı bir şeydir. Bəzən mən eşidirəm ki, dünənlər mən gördüm, siz çox həddindən artıq əsəbidir. Çünki bizi faşist adlandırırlar. Bir dənə bizim televizyonumuz vardı, Günal televizyonu. Ancaq və ancaq bizim səsimizdir bu. Nə olar, gəlin, belə eləyək ki, heç olmasa bu televizyona baxanlar indi ya kürtdür, ya farsdır, ya ərəbdir, ya əcəmdir, ya amerikalıdır. Qoy heç olmasa bizim də bu etiqamızı nəzərdə alsınlar. Biz heç kimdən düşmən deyilik. Cavad bəy, biz düşmənin düşməni öz yerində. Amma ilk növbədə öz sözümüzü mədəni deməliyik. İndi düzdür, torpaqlarımızı alıblar. İndi yəqin ki, onu geri qaytarmaq üçün biz çox əziyyətlər çəkməliyik. Amma bir-birimizdən olsaq və mədəni ilk növbədə öz sözümüzü irəli sürsək, bəlkə də effektli ola bilər. Yox, əgər yox, mədəni sözümüzü başa düşməyəcəklərsə, bəli, biz böyük kütləyik, çox böyük kütləyik. Onda güclə, yəni qolumuzun gücü ilə də olur olsun, biz o torpaqlarımız ki, qalsın o yanda, bəlkə digər millətlərə də köməkli edə bilərik. Biz azərbaycanlıyıq. Tarix göstəribdir bunu ki, azərbaycanlı əgər bir şeyə iradə edirsə, onu mütləq əldə edir. Mütləq əldə edir. Amma nə ilə? İndiki zəmanə bəzən diyaloq tələb eləyir. Yeri gəlsə, əlbəttə ki, gücümüz də vardır. İndi bəzən görürsünüz ki, həm siz və həm Əhməd bəy orada deyir ki, bizi aldadırlar 30 milyon, 35 milyon, hər nə. Amma əgər o kürtdür, o farsdır, o hər nədir, Türk dünyasının kütləsinin qarşısında heç nə davam gətirə bilməz. Ancaq bu axşam, indi Noruz bayramı yaxındır, yəni yeni il bayramı, indi adını yəqin ki, sonra qoyacaq biz bu bayramımızı. Qan qaraçılıq olmasın, bəlkə bu önümüzdə olan bu gün ki, heç olmasa bir 13 gün qalır Noruz bayramına, şən danışaq, ondan sonra düşmənlərimizlə cavab, indi Bacı Kərəcdən zəng eləyir, ofisi Qoşaçaydan zəng eləyir, digəri Sərəbdan zəng eləyir. Bunların hamısının hissiyatına mən qurbanam. Mən özüm şəxsən qurbanam. Gəlin belə eləyək. Əvvələn öz içimizdə bu şənliyi yaradaq, marifi gücləndirək, Ondan sonra düşmənlərimizin müqabilində əlbəttə ki, onlar bizim qabağımızda həqiqətən Cavad bəy heç nədilər. Biz uduzmuşuq, biz aldanmışıq, biz hər xoş sözə aldanmışıq. Gəlin xoş sözə aldanmayaq, xoş sözlərə aldanmayaq. Əgər tənqidimiz vardır, özümüzdən başlayaq. Əgər, necə deyərlər, savaşımız var, mən pis mənada demirəm, özümüzdən başlayaq. Əgər bu şeylərə biz nail olduq, həqiqətən düşmən bizim qabağımızda, mən bilirəm ki, diz çökəcəkdir. Məndən bu qədər, Cavad bəy. Təşəkkür edirəm. Hamınızı öpürən qolaqlarla bahəm bir yerdə qarşıdan gələn bayramımız da mübarək olsun. Eyni arzuları sizə də istəyirik. Bütün soydaşlarımıza təşəkkür edirik. Çox sağ ol, lütf elədiniz. Əgər başqa bir telefon varsa, biz qəbul edək. Olmasa, bəli, o zaman... Cavad bəy, ben bu etika ile ilgili bir iki söz söylemek istəyirəm. Sesim gəlir mi? Gəlir, bəli. Bu, mən sadəcə bir telefon ola bilsin ki... Bəli, buyurun o zaman Cəmal bəy, siz davam edin, buyurun. Bilirsiniz ki, geçtiğimiz günlərdə İstanbul'da böyük bir Hocalı mitingi oldu. O boyda haklı, o boyda gözəl, o boyda katılımcı bir miting. Etika konusunda bir axmaq bir adamın, akılsız bir adamın yazdığı bir pankartla büyük zərbə aldı. Bizim o qədər çox düşmanımız var ki və hər kəs bizim yaptığımız işlərdə bahanə arayır ki, bizə saldırsınlar, bizim yaptığımız işləri pisləsinlər. Bu forumla ilgili də ola bilir, Günas TV-nin yayınlarla ilgili də ola bilir, yazılan, söylənən mesajlarla ilgili ola bilir. O yüzden bütün soydaşlarımızın
bütün Türk dünyasının bu konuda dikkat etmesi lazım. Bizim sloganlarımız bizim milletimizin asaletini göstermeli. Bizim Türk milleti asil bir millet. Türk milleti insansever bir millet. Türk milleti faşist bir millet değil. Türk milleti gerçekten sulhsever bir millet. O yüzden bizim her sloganımız, her şiarımız insancıl olmalı, hümanist olmalı ve düşmanlarımızın eline koz vermemeliyiz. O yüzden Tahran'dan telefon açan dostumuzun görüşlerine katılırım. Mümkün olduğunca herkesin, her dostumuzun kızgınlıklar olabilir, ben ne bileyim sinirli olabilir ama konuşmalarımıza dikkat etmeliyiz. Danışıklarımıza dikkat etmeliyiz ki düşmanın eline koz vermeyelim. Bizim milletimiz gerçekten de barışsever, sulhsever, milletsever bir milletik. O yüzden bizim bu güzel özelliklerimizi bir tane ahmak bir adamın, akılsız bir adamın sözleriyle, pankartıyla hiç etmeye hakkımız yok. Aydındır Cemal Bey. Aydındır. Teşekkür. İki telefon kabul edelim. Tehran ve Kerez növbeyle. Buyurun Tehran'dan. Alo. Alo. Selam aleyküm. Salam. Hoş gördük. Görmeyi atız Davat Bey size ve konuklarınıza salam deyirəm. Çok sağ olun. Davat Bey bu təzil bayramı modində istəyim deyəm ki, ələn yoldaşlar hər hansı ki zəng vurur, Novruz deyib. Biz Güney Azərbaycanda əsən Novruz demirik ki. Biz Güney Azərbaycanda fəqət il bayramı deyirik. Alo. Bəli, bəli. Buyurun, davam edin. Bəli, o bir yoldaşımız da ki, deyir, tazə Parsıdır, xeyir, təzə türküdür. Parsı nə deyir? Bizim neçə dənə ləhcələrimiz var. Təzə özü türkü bir ləhcədir, yeni də türkünün bir adi ləhcəsidir. Bunlar farsı bir kəlmələr deyirlər. Bizim öz dilimizə bağlı bir kəlmələrdirlər. Və bunu istəyirəm deyəm və İranın özündəki türklər, yəni Azərbaycan, Güney Azərbaycan türkləri təzə il deyirlər. Yəni il... Bəli, təəssüflə sizin telefon kəsildi. Hər halda fikriniz aydın oldu. Sağ olun. Buyurun Kərəcdən. Alo. Alo. Kərəcdən əgər eşidirsinizsə buyurun lütfən. Bəli, buyurun, alo. Alo. Bəli, buyurun, xoş gördük. Salam Zavad Bey, Turanam, Kərəcdən zəhmətmişəm. Salam Turanam, xoş gördük. Yorulmayasınız. Çox sağ olun, buyurun. Başvad olanlar, yorulmayasınız. Əzim qonaqlarımı da salamlayıram. Yorulmasınlar, əllərindən öpürəm, bağrıma basıram. Çox-çox xoş olam ki, Türkiyə qəydəşlərimizdə bizim yadımıza xatir, bizim bədbaxlığımıza xatir istilə bir iş görələ. Onlardan da çox-çox təşəkkür eləyəm. Tazar bayramda ki, gəli, onu da Noruz bayramında təbiş deyirəm. İnşallah ki, Türk dünyasına behtərin il ola. Bir də Fridun bəydən çox-çox təşəkkür eləyirəm. Fridun bəy, mən özüm hər il, hər gün sizin, hər həftə sizin bu bərnəməzə baxaram. Çox da xoşum gəlir bu. Çox qəşəf bənamədi qoymuşsunuz. Çox-çox təşəkkür eləyəm. Çox istəmişəm ki, danışam biləzinə. Təşəkkür eləyəm, vəli eləyəməmişəm. Başıma dolanlam. Mən bir ayı bir sözüm yoxdur. Fəqət xoşalam. Təşəkkür eləyəm hamımıza. Sizdən də təşəkkür eləyəm. Bidun bəy, sizdən də təşəkkür eləyəm ki, bu tarix ki, bizi qocaşdədən bizimki nə tariximiz var idi. Bizə göstərdisiniz, deyirsiniz. Çox xoşalam, çox xoşalam. İnşallah ki, Türk dünyasına behtərin il ola. Başıma dolanır, çox sağ olun. Təşəkkür edirəm. Sağ olun, Turan xanım, çox təşəkkürlər. Daha telefon qəbul etməyək, çünki təxminən 15 dəqiqə zamanımız var. Onda yəqin ki, Cəmal bəyin, Firidun bəyin sözü olacaq. Buyurun, Cəmal bəy, lütfən siz davam edin. Dəmin bizim forumumuzun təməl özəlliklərini sayırdım. Son bir özəlliyini tam tamamlamadım, yadımda qaldı. Sivil toplum veyahut da Bakü'deki deyişiyle gayri resmi hükümet teşkilatı. Bizim forumumuz gayri resmi hükümet teşkilatı olacak. Siyasi parti de, parti gibi de fikirleşmek lazım. Ama gayri resmi hükümet teşkilatı sözü düz başa düşülür. Ona göre bu 5 temel özelliğimizi gerçekleştireceğiz. Ve deminden beri saydığımız bir sürü güzel işler bu forumda olacak. Ama bizim tekçe bunları fikirleşmemiz yetmiyor. Bütün dostlarımızın bu forumda olmasını istedikleri, bu forumun uğurla başa çatması için neler yapmak lazım? Geçen yapılan kurultaylarda, toplantılarda yapılan hatalar nelerdi? Bizim yaptığımız geçen ilki kurultayda ne hatalarımız oldu? Onları ortaya koyarsak ve herkes bu forumun uğurla başa çatması için ne yapılması gerektiğini bize yazsa, bize söylese, o zaman forumumuz daha büyük başarılara, büyük uğurlara, uğurlarla ortaya çıkacak. Ama kim ki hiçbir şey demeden kenarda
hiçbir şey demeden bakarsa bu forum acaba başarılı olacak mı, başarılı olmayacaksa, başarılı olarsa alkışlayacak. O öyle bir şey yok. Milli faallerin hepsinin bu forumu desteklemesi lazım. Feridun Bey dediği gibi katılması şart değil ama fikriyle, düşüncesiyle, yazılarıyla, eleştirilerle herkes destek vermeli. Ama tabii ki biraz önce söyledim, Cevat Bey'den söz almadım. Belki Ahmet Bey'le danışacak, daha sonra bu sözü verecek. Forumla ilgili bu 1,5 aylık süreç içinde haftada 1 saat İzmir'den söz isterim. Forumla ilgili gelişmeleri, forumla ilgili düşünceleri, eleştirileri dile getirmek isterim. Yakın ki demin Feridun Bey de bahsetti. O da öz programında Bakü'den foruma gelen destekleri buradaki programında dostlarla paylaşacak. Ama Günas TV'den bu sözü önümüzdeki günlerde bekleyelim ve bu desteği bekleyelim aynı zamanda. Ama tesir Güney Azerbaycan televizyonundan değil, bütün Güney Azerbaycan milli basınından, milli partilerden, sivil toplum teşkilatlarından, diaspora teşkilatlarından bu forma destek vermesini bekleyelim ve arzulayacağım. Evet Feridun Bey, sohbetimizin sonu yaklaşır. Yadınızda gelen bir şey varsa başka konularda danışacak. Son dediği ve katılarak alav edilmek istedim ki dostlarımızın saytları var. Diyelim ki Azad Tribundu, başkaları dindi. Ben adlarını burada sadalamak istedim. Tabii ki onlardan da xahiş edirik ki onlar da qoşulsun bu forumun necə keçilməyi haqqında öz fikirlərini bildirsinlər. Yəni hər kəs qolunu çırmalayıb bu işin ucundan yapışsın. Şeir dərc eləmək də lazımdır, musiqidən də danışmaq lazımdır, tarixdən, kulturdan, yeməkdən, içməkdən onlar da lazımdır. Amma bugün bizə hava su qədər Güney Azərbaycanın taleyi ilə bağlı məsələləri danışmaq lazımdır. Yol axtarmaq lazımdır. Bəx söhbətimizə başlayanda mən elə söz gəlişi demədim ki, 100 il bundan qabaq da xalqımız bu duruma düşmüşdü. Nə yaxşı o zaman bizim Topçu Başov kimi, Məmməd Əmin Rəsulzadə kimi milli ziyalılarımız var. Təsəvvür edin ki, onlar yox, Məşədə Əzməyov, nə bilim kimlər olsaydı, nə olacaqdı? Onlar müstəqil Azərbaycan dövləti qurdular. Yıxıldı o. 2 il yaşadı, yıxıldı. Amma zehinlərə oturtdular ki, Arazdan Quzeydə bir millət yaşayır. O vaxt sayı az idi, 2-3 milyon olmazdı. Amma o xalqın yox olmağının qarşısını aldılar. Allaha şükür, bugün də 9 milyon dövlətimiz var, müstəqil dövlətimiz var, bayrağımız Birləşmiş Millətlərin qarşısındasın, dünya xalqları, dünya devlətləri içərisində səsimiz var. Həmin o 100 il qabaq bizim 5-10 ziyalımızın qeyrəti sayəsində. Bugün də Güney soydaşlarımızın başında o dumanlar gəzişir. Mən bunları ciddi deyirəm, bilirəm. İndi elə şeylər var ki, hər şeyi demək olmur. Bunların arxasında hansı güclər var, hansı işlər gedir. Çox adam bunları elə belə də o televizyondan gördüklərinə, qəzetdən oxuduqlarına, oradan buradan eşitdiklərinə sən. Amma burada çox dərin işlər gedir, çox dərin işlər gedir. Hətta deyək ki, Rusiya ilə Amerika kimi ki, bir-birini qəbul elə bilməyən o super devlətlər elə məsələ var ki, orada pərdə arxasında birləşib eyni rəyə gəlirlər və bunu heç yaymırlar. Yəni deyək ki, Putin Rusiya Suriyanın dalından bəyəm öz-özünə çəkildi, öz xoşuna çəkildi. Yox, bunlar bazarlıq elədilər ki, qarşıda seçkin var, var. Mən sənin seçkinlə çox qarışmıram, çox biabr eləmirəm, amma sən də buna qarışma çəkin. Bu razılaşmalar olur, olacaq, gedir, bu dəqiqədə gedir, bir saatdan sonra da gedir. Çox böyük təhlükə qarşısındadır bizim gələcəyimiz. Ona görə bu məsələlərə biz ciddi yanaşmalıyıq. Yəni, məni ora çağırdılar, çağırmadılar, mən
iştirak elədim, eləmədim məsələsi ayrı şeydir. Amma bu forumun baş tutması, gözləyəcəyimiz nəticələrin orada alınması bu milli məsələdir. Və bu milli məsələdə heç kim deyə bilməz ki, sən onu nə elədin, və yaxud mən qorxuram, ora qarışmıram. Qarışmırsan, qorxursan, qarışma. Gedib orada burada danışma. Qarışırsan, saf ürəklə qarış. Bu ümumi işimizə nə kömək eləyə bilərsənsə, onu qoy ortalığa. Maddi imkanın var, maddi imkanın. Beynin var, yaxşı fikrin var, ağıllı təklifin var, o ağlınla ortalığa qoy. Bu mənada mən istəyərdim ki, təkcə sən Günas TV-yə müraciət elədin ki, bunu öncəliklə ona müraciət edin. Hər kimiz çatdırıyor. Amma mən ümumiyyətlə müraciət edirəm ki, o saytı olanlar, Güney Azərbaycan, ümumiyyətlə Azərbaycan türklərinin harada nə imkanı varsa, qəzet buraxırlar, dərgi buraxırlar, saytları var, formları var, paltda söhbət edirlər. Bu işə ümumi xalq işi kimi, ümumi milli iş kimi yanaşın, eləşdiriniz var, türklər demiş ki, buyurun, qoyun ortalığa. Bir səhv addım atılıbsa, buyurun o addımın təhlil edək. Bəlkə o birinə səhv görünür, ola bilər o birisindən o düzgün addım görsənsin. Bunlar tartışılmalıdır. Məsəl üçün, mən həmişə bir məsələdən danışanda deyirəm ki, bu mənim fikrimdir. Amma başqasının da ayrı bir fikri var. Flankəsində belə bir fikir var. Üç dənə fikir var ortaqda. Buyurun, özünüz seçin, hansı düzdür onu seçin. Yox, onlar qələt eləyir, o səhv eləyir, bu mən dediyim düzdür. Bu metod olmaz. İkinci də bu elə bir həssas konudur ki, cəmal. Bu həssas konuda mənəmli söhbət ola bilməz. Ay, mənim təşkilatım niyə kənarda qaldı? Ay, mənim təşkilatım niyə birinci sırada deyil? Bu məsələlər kənarda qaldı. Bu ümumi xalq işidir. Hamımız əl-ələ verib, qol-qola verib bu işin gerçəkləşməsinə çalışmalıyıq, sənə yardımcı olmalıyıq. Kimsə çox ağır, məsuliyyətli bir işin altına giribsə, bir dəfə sınaqdan keçdim, inşallah bu dəfə də yaxşı olacaq. O telefon açan soydaşlarımızdan, sonuncu soydaşıma mən bir məsələni də demək istəyirəm. Əlbəttə biz istəyərik ki, söhbətlərdə, ümumiyyətlə bu Günas TV-nin ekranından deyək ki, etikadan kənar ifadə işlədilməsiniz. Amma bəzən elə olur ki, çox şeyləri siz bilmirsiniz. Telefon açırlar, bizim hər cürə yaman deyirlər. Düzdür, biz onların çoxuna cavab vermirik. Amma bu bir prosesdir, gedir. Əlbəttə etikanı gözləmək lazımdır. Əlbəttə o ürəyi yanan var ki, o da öz hirsini, fikrini o cür uzaqbaşı qarğışla qoyur ortalığa. Yəni, bugünkü söhbətlərdə elə bir etikadan kənar elə bir söhbət olmayıbdır. Telefon açan soydaşımızda həmçə ürəyi yanır, ona görə qarğış elərdi. Yəni, çox böyük yəni etikadan kənara çıxmadı. Bu mənada o soydaşımla mən razılaşıram. Yəni, biz mədəni olmalıyıq. Əslində, mədəniyik. Bizim dilimiz də elə bir dildir ki, söhbətimizdə deyək ki, yaman deməyə ehtiyac yoxdur. Çünki haqlı tərəf niyə yaman deməlidir? O haqsız tərəf həmişə yaman deyir. Ona görə o dedikləriniz də əlbəttə nəzərə alınmalıdır. Və bir daha təkrar edirəm, Cəmal bəy, yaddan çıxan məsələlər ola bilər. Bir də fikirləş gör, yəni verilişimizin də sonudur, vaxtımız sınırlıdır. Söhbəti yekunlaşdır. Sağ olaş, mən də sağ olaşım. Mən 4 məsələdə not aldım, onları istəyirəm deyim. Birinci olaraq, bugünkü söhbətdən belə bir şiar yarandı. Güney Azərbaycanın azadlığına kimi bütün dünyadakı Azərbaycan türkləri deyirik ki, hamımız Güney Azərbaycanlı. Bunu yazılarımızda, saytlarımızda yazırıq. Ben de bu konuda sizlerle danışanda bir məqalə yazmayı fikirləşirəm.
Ama Rauf Bey'den de xahiş edirəm ki, eğer bugünkü konuşmayı Facebook'a koysa, başlık yazsın ki, hamımız Güney Azerbaycanlıyıq. Bu mesele böyle. İkinci mesele, Güney Azerbaycan teşkilatlarının hepsini bizim forumumuza iştirak etmeye davet edirəm. Ve deyirəm ki, ne olar? Aranızda kırgınlıklar, kızgınlıklar, yanlışlar, her teşkilatın hatası olabilir, her şahsın hatası olabilir. Hiçbirimiz anadan tam doğru doğmamışız. İş yapan hata da yapar. İş yapmayan hata yapmaz. Ben her zaman onu savunurum. Ama çok iş yapan belki çok hata yapar ama onun yaptığı çok işler onun o çok hatalarının biraz daha hoşgörüyle yaklaşmamıza sebep olur. Bu formun ve umumiyetle de Azerbaycan Milli Hareketi'nin uğurla başa çatması için gelin indiye kadarki kırgınlıkları, kızgınlıkları, geçmişte yaşanan şeyler bir kenara koyar. Ve azalttığımıza kadar formumuzdan başlayarak dost olarak, kardeş olarak, hemfikir olarak, hemrey olarak, hepimiz Güney Azerbaycanlı olarak. Hepimiz Güney Azerbaycanlıyız ama birbirimize düşman olmadan Güney Azerbaycanlılığımızı alacağız. Üçüncü bir mesele, demin Rusya'dan sonra da şimdi dedik ki, biz fikirlerimizi, forumla ilgili fikirlerimizi nece çatırabiliriz? Birinci olarak demin söyledim, www.azerbaycanforumu.com adresindeki iletişim butonunu tıklayarak bize ulaşabilirsiniz. İkinci olarak ise Can Azerbaycan Televizyonu, yani Canaz TV bu forumun ana teşkilatçılarından birisi veyahut da ana basın kuruluşlarından birisi, tanıtım kuruluşlarından birisi. Eğer azerbaycanforumu.com'a giremiyorsanız, ismi yanlış aldıysanız canaz.tv saytına girip orada yine iletişim kutusunu tıklayarak oraya mesajınızı yazabilirsiniz. Ya da ki en kolay da Günas TV'ye yazmışsınız fikirlerinizi. Günas TV'den dostlarımız da bize o mesajları aktarsınlar, forward etsinler. Dördüncü bir konuda yine son sözüm. Biz 2 yıl önce Canaz TV'yi 1 Fevral'da yarattık. Yaklaşık bir 9-10 ay internet televizyonu olarak devam ettik. Ama idealimiz sönmesin diye o yayına son verdikten sonra Canaz TV'yi haber saytı olarak devam ettirdik. Ama yüreğimizde, beynimizde Canaz TV'nin yeniden yaşaması, yeniden gelişmesi, yeniden Azerbaycan milli mücadelesine katılmasını istiyoruz. Önümüzdeki günlerde fikirleşirdik ki Canaz TV'nin merkezini İstanbul'a taşıyak ve bu işte gönüllü olarak çalışmak isteyen birçok arkadaşımız var İstanbul'da ve göğe çıkamasak bile internette ekranlarınıza tekrar çıkak ve 24 saat yayına başlayak. İnanırım ki ve size söz veririm 2012 sonuna kadar Canaz TV tezeden yayına başlayacak. İnternet televizyonu olarak şimdilik devam edecek. Ne yazık ki çiğin çiğine vererek Canaz TV göğe çıkarak diyende kimse bize çiğin vermedi. Çiğin veyahut da köme sözleri hep zayıf kaldı. Bundan dolayı kimseye incikteydik. Öz imkanlarımızla Canaz TV internet televizyonu olarak tekrar yayına başlatacağız. Önümüzdeki teknik gelişmeler gösterir ki önümüzdeki 5-10 yıl içinde uydu televizyonlarının yerini internet televizyonlarına alacak. Biz de o nedenle internet yayınlarımıza tezeden başlayıp önümüzdeki gelişen teknolojik imkanlara ayak uydurup Güney Azerbaycan azatlık mücadelesine tam da destek vermeye devam edeceğiz. Forumlarımızda, toplantılarımızda, festivallerimizde hepsi Güney Azerbaycan kurtuluşuna kadar Güney Azerbaycan için olacak ve Güney Azerbaycan'ı desteklemek için olacak. Evet, benim son sözlerim bunlar Cevat Bey. Teşekkür ederiz. Sorunuz varsa siz sorun ya da başka soru varsa veyahut da çok teşekkür ederim. Ben sadece dediğiniz formula bağlı onu demek isterdim ki yani Junas TV fark etmez dünyanın harasında Azerbaycan'la bağlı Azerbaycan namına yani her bir iş görülürse memnuniyetle yani Junas TV onu yaymaya onu təbliğ etmeye tabii ki hazırdır ve ben eminim ki yani biz herhalde Sayın Obalı Bey'in səlahiyyətindədir. Və biz əminik ki, Sayın Ovalı bəy bu məsələlərə etiraz etməz. Çalışarıq ki, xəbər bulletenlərinə salaq, ən azı yəni həftədə bir dəfə və yaxud bir neçə dəfə xəbərlərdə də səslənsin bu forumun nə zaman, nə vaxt keçiriləcəyi. Təşəkkür edirəm. Əgər başqa bir sizin sözünüz yoxsa, biz sağ olaşaq. Çünki verilişimiz olur. Cavad, mən sizlərə təşəkkür edirəm. Nə əziyyət çəkdiniz verilişin gedişatında. Bütün telefon açan soydaşlarıma teşekkür ederim. Cemal Bey'e de özel teşekkür ederim ki geldi, o görece işler hakkında geniş malumat verdi. Bu bizim ümmişimizdi.
Və o şuarı ki deyir, hamımız Güney Azərbaycanlıyıq, o mənim ürəyimə yağ kimi yayıldı. Yəni bu şuarı tutub biz irəli getməliyik. Hamımız Güney Azərbaycanlı olmaq arzusu ilə, umudu ilə hamımızı Tanrıya tapşırıram. Sağ olun, Günas TV ilə qalın. Çox sağ olun. Təşəkkür edirik. Minnətdarıq Günas TV adına hər ikinizə ki, lütf elədiniz və bugünkü bizim verilişdə iştirak elədiniz. Əzizən vətənlər, təxminən 15 dəqiqədən sonra, yəni Şikaqo vaxtı ilə saat 2-də bizim satellite-dan, yəni peyk antenadan verilişimiz yarım saat müddətinə kəsiləcək. Bu qərar idi dünənlər belə olsun, amma texnik mühəndisləri onlarla əlaqə qura bilmədiyimiz üçün bu günə qaldı. Əminəm ki, yəni bu günləri bu məsələ həll olacaq. Çünki bizim biraz texniki problemimiz var. Və onun üçün əgər yarım saat müddətinə, yəni satellite-dan verilişlərimiz kəsiləcəksə, bizi seyr edənlər nigaran olmasınlar. İnternet vasitəsilə verilişlər yayılacaq. Sadəcə peyçdən kəsiləcək. Eyni zamanda biz bir daha Cəmal bəyə də Canan Stevenin yəni yenidən başlamasına uğurlar arzu edirik, ümid eləyirik ki, internetdə yox, bəlkə hansısa bir uydudan, yəni bir peyk vasitəsilə də yayılsın. Nə qədər səsimiz ucalsa, yəni Azərbaycanın səsi, harayı çoxalsa, bir o qədər də biz müvəffəqik. Yəni o mənada biz ümid eləyirik ki, tezliklə yəni bu öz fəaliyyətinə başlasın və bir neçə imkanı olanlar, kimin nə qədər imkanı var, nə qədər televizyon aça bilirlər, radio aça bilirlər, nə bilim, web sitələr filanlar aça bilirlər, əsirgəməsinlər. Və biz də dəvət edirik o imkanı olan şəxslərdən, soydaşlarımızdan Canas TV-yə yardım eləsin. Yəni, heç bir televizyon maddi yardımsız ayaq üstə qala bilməz. Onun işçiləri, onun bir çox yəni, pul ehtiyacdır. Ona görə də ümid edirik ki, Canas TV tezliklə canlanıb və yenidən efirdə ekran üzüyəni görəcək. Təşəkkür edirəm. Növbəti verilişə qədər hamınızı Allaha tapşıram. Əzizən vətənlər, sağ salamat qalın və həmişə hər zaman bizimlə qalın. Günas TV-ni peyk vasitəsilə, yenə təkrar edirəm, 30 dəqiqə müddətindən sonra, yəni hələlik 15 dəqiqə zaman var, izləyə biləcəksiniz. Təşəkkürlər, sağ olun.